Ermeni politoloq Ayak və təşəbbüsünün üzvü Armen Manyan Ermənistanın Avropa İttifaqından 10 milyon avro alması və Amerika Birləşmiş Ştatları ilə hərbi təlimlər keçirməsi ilə bağlı Azərbaycan Müdafiə Nazirliyinin təhdidlərini şərh edərkən deyib. Bakı və Ankara əmindirlər ki, onların səyləri sayəsində hazırki hökumət dövlətin başında qalacaq. Son 4 ildə bu hakimiyyətin yeritdiyi siyasət ölkəni Türkiyə və Azərbaycan tandeminin təsiri altındakı bir oyuncuya çevirib. Onlar Ermənistanın indiki hakimiyyətini öz qaydaları ilə oynamağa borclu olan, onlara tabi olan bir struktur hesab edirlər. Və birdən bu tabiyyəçi hansısa addım atmağa başlayır və Avropadan 10 milyon avro məbləğində hərbi yardım almağa çalışır. Amerika ilə bir növ hərbi təlimlər keçirir. Bakı və Ankara isə hesab edir ki, onlar Ermənistanda mövcud rejimi hakimiyyətdə saxladıqlarına görə onların əmrlərini yerinə yetirməyə borcludurlar. Bu fikirləri Manvelyan icmalı proqramında səsləndirib. Onun sözlərinə görə, hazırda Ermənistanın hazırki hökuməti Azərbaycanla gizli danışıqlara gedir və bu danışıqlarda müəyyən ərazilərin Azərbaycana verilməsi ilə bağlı müəyyən qərarlar qəbul edir. Manvelyana görə Tavuşdakı ərazilərin təslim olması buna sübut ola bilər. Kirans heç vaxt, hətta Sovet dövründə belə Azərbaycanın olmayıb, 100% ermənilərdə olub. Orada Azərbaycanlılar heç vaxt yaşamayıb. Heç bir xəritəyə görə bu kənd Azərbaycana aid deyil. İstisna etmirəm ki, təslim olmanın dəyəri məhz Ermənistanın baş naziri Paşinyanın hakimiyyətdə saxlamaq vədi olub deyə revanşist ekspert qeyd edib. Manvelyan əmindir ki, Bakı Paşinyanla şantaj dediklə gizli danışıqlar aparır və göstərir ki, əgər Ermənistan tərəfi müəyyən güzəşlərə getməsə, o zaman Azərbaycan hərbi təxribatlara əl atacaq və bu da indiki baş nazirin hakimiyyətli mövqeyini sarsıdacaq.